Ha bir de Tamilli xanımla bağlı. Diyanbadan Tamilli xanımla bağlı mənə kim nəsə yazır ki, qadındır bağışlayın, qadındır bağışlayın. Yox dostlar. Tamilli qadın kimi fəaliyyət göstərmir ki. Baxın görün bu adam kimdir. Mən bunu bu qərarla bağlı düşüncələriniz nədir? Əslində biz bildiyiniz kimi baş prokurorluğa ilk dəfə və yeganə olaraq Ümid Partiyası rəsmi məktub yazdı. İqbal Ağazadə rəsmi məktub yazmışdı ki, tərtər işində yeni istintak komissiyasının yaradılması ilə bağlı. Bununla əlaqədar həm də Ümid Partiyası olaraq bəyanat da verdik. Çox sevindirici bir halda əslində. Çünki mən çıxışlarımdan birində bir dəfə qeyd etmişdim ki, əgər bu işdə xəyanətkar yoxdursa, mən bunu bir daha qeyd etmək istəyirəm. Əgər bu işdə xəyanətkar yoxdursa, niyə görə işgəncələrə məruz qalınırdı? Mən deməmişdim işgəncə verilmişdi, yaxşı olmuşdu işgəncə verilmişdi. Mən burada qeyd etmişdim ki, o işgəncəni verənlərdir. Xahiş edib diqqətlə qulaq asın. Siz desəsiniz ki, bu bağışlamadı, gəlin bağışlayaq. Bu adamda neçə aydır mənim millətimin əxlaqım pozulur. Baxın xahiş edirəm Facebookda bizi izləyənlər, minnətdaram mamanıza. Salamlayıram, bağrıma basın. Yazın xahiş edirəm. Bu qadını, bu dişi məxluqdur, bu qadın deyil. Bu mənim gözümdə insan deyil artıq. Bu adam şəhid dədəsinin adından sui-istifadə edib, dədəsinin ruhundan alver eləmir adamdır. Bu adam qadın kimi danışmır ki, bu mən o qadın kimi bağışlayam. Bu göz siyasətçidir, çıxıb efirlərə, şey, bu nədir gedən adı, İqbal Ağazadəyə züy tutub şərəfsizə. Adafilim ailəsini canlı efirdə şərəfsiz adlandıran bir gədiyə bu qadın kişi deyə müraciət edir. Gör mənə gör nə danışır. Deyin xahiş edirəm bunu bağışlama olar yoxsa yox? Mən bağışlayacağam. Baxın. Demək ki, xəyanətkarlardılar. Burada qeyd etmişdim ki, o işgəncəni verənlər demək ki, xəyanətkarlardılar. Burada qeyd etmişdim ki, o işgəncəni verənlər demək ki, xəyanətkarlardılar. Bəli, bəlkə xəyanətkar olmayıb burada. Xəyanət faktoru da var. Əlbəttə var. Bir hissədə xəyanət faktoru. Əlbəttə var. O sözümü isə fərqli şəkildə nümayiş etdirib, əgər orada xəyanətkar yoxsa niyə işgəncə gördülər? Mən işgəncə gördülər deməmişdim. İşgəncəyə məruz qalmışlar. Bəli, Azərbaycan dilini bilməyənlər təəssüflər olsun ki, bunu fərqli şəkildə yönləndirdilər. Orada qeyd etmişdim ki, o işgəncəni verənlər demək ki, xəyanətkarlardılar. Orada qeyd etmişdim ki, o işgəncəni verənlər demək ki, xəyanətkarlardılar. Əgər orada xain olmayıbsa, xəyanətkar olmayıbsa, nədən bu qədər insan işgəncəyə məruz qalıb? Mənə cavab verə bilərlərmi bununla bağlı? Xəyanət olmayıbsa, xain olmayıbsa, niyə bu qədər insan işgəncəyə məruz qalıb? Orada xəyanətkar da olub, xain də olub, orada xəyanətkar da olub, xain də olub. Bunları bağışlamaq olar mı dostlar? Qətiyyən, mən şəxsən səbəb edirəm ki, bu adamlar ifşa olunmalıdır. Bunlar cəmiyyətdən dizinfeksiya olunmalıdır. Və günah bunlarda deyil. Günah bunları bundan sonra, bu siyasi əxlaqsızlıqdan sonra efirlərə dəvət edib, mənim bu sadəlik xalqımı qadın kimi, siyasətçi kimi, politoloq kimi təqdim edən jurnalistlərdədir. Aylın, ey jurnalistlər, siz Ermənistan haqqında danışmırsınız. Siz Marsda oturub yer kürəsi haqqında informasiya yaymırsınız. Siz özünüz oturduğunuz budağı kəsirsiniz. Ekranınız boş qalmasın deyə, ekranınız maraqlı olsun deyə, belələrinin iqballları İlham İsmail kimi gədələri çıxarıb efirə, xalqınıza qarşı müharibə aparmayın, Allahınız olsun, insafınız olsun. Bunlar artıq kimlik bəlli, suqut ol, bitdi. Təzədən bunları efirinə dəvət edənlər, buradan deyirəm, yanlış oldasınız.